Geçen televizyorum var ha. Geçen günün olsa. Pardon almış ha? Almamışam ki. Bak kolektörünüzden fırlatmışam. Neyle mi sen? Fırlatmışam. Sen de fırlatabilirsin. Fırlat ve kazan. Martın 6-sından. Baku Elektroniks'dan aldığın məhsul sənin Novruz hədiyən olsun. Məhsulu aldıqdan sonra bəxt çarxını fırlat və onu pulsuz aparmaq imkanı qazan. Baku Elektroniks'də fırlat və qazan.